Ukrayna silahlı qüvvələri Luqansk vilayətində Liviyalı və Suriyalılardan ibarət dəstəni məhv edib. Ukraynaya döyüşməyə gələn 20-25 nəfərlik muzlu dəstə ilk döyüşdəcə məhv edilib. Dəstənin məhv edildiyi barədə məlumatı Milli Təhlükəsizlik və Müdafiə Şurasının rəhbəri Aleksey Danilov verib. Danilov bildirib ki, pul üçün döyüşməyə gələn 20-25 muzlu artıq Ukraynanın qara torpağını gübrələyir.